Salam əziz müştərilərimizin vaxtı xeyir olsun. Deroger BBS 609. Motorları Kamadır. Deməli ki, bu motoru bir dənə zəmi 5 saat fəqət biçiblər və dərdlərinə dəyməyiblər. Deməli ki, müştərilər hər hardan alsalar, həttəmən bu derogerlər ya hər dəstgah alsalar, karaylarına baxsınlar da bu müştərimiz kimin alıb satmasınlar, zərərli olmasınlar. Çünki deyə-deyə ki, baxın görün karayısı zəmilərinizə dərdə dəyəcək, dəyməyəcək, gedirlər, alırlar və deyirlər ki, qəşəng biçir. Baxın, həttəmən karayı hər dəstgaha baxın, görün işinizə gələcək, ondan sonra alır. Qərar deyir ki, biz yenə indi burada satırıq, deyək qəşəng dəstgahdır, elədir, belədir. Yox, baxın görün karayısı sizin dərdinizə dəyəcək, alın. Deməli ki, müştərimiz qiymətin 70 milyon buyurur. 70 milyon qiymət munsifanədir. Bir dənə 5 saat ki, motor ki işlənibdir. Hər şey də müşəxəsdir. Sifridir. Heç zada da əl vurulmayıb. Bu da bundan tiqələrdir ki, kamilən müşəxəsəsinə işlənib ya işlənməyibdir. Yenə xidmətinizdə varıq.